siz, yəni bu gəlin üç uşağı sizi belə bağlayırdı qapını ağzınıza? Allah bilmirəm, mikrofon fikri nədir? Uşaqları birildi mən baxıram. Aha. Atır, çıxır, gedir, qapını bağlayır, gedir uşaqların üzünə. Uşağı evdə qovub gedir, ağzını bağlayıb gedir. Fikri nədir bilmirik. Yenə də mən o uşağına bağışladım, qaytardım, gətdim. Anasının evində qalır. Bizim yanımıza getmədi. Qaynatasıdır bir də mənəm. Ayrı heç kim yoxdur. Uşaqlarım Rusiyadadır. Xanım, sizin ağzınızı necə bağlayırdı? Siz neçə yaşınız var? Mənim 76-yam təvəllüdüm. Yəni 48 yaşlı. Həyat yoldaşı oldu. Yox, mən bir şeyi bilmək istəyirəm. 48 yaşlı qadını 3 uşaqla necə qapını bağlayıb gedə bilər? Biz içəridə otururuq, o da çölə çıxır. Çölə çıxır, açarla bağlayıb gedir. Çıxıb gedir. Siz də qalırsınız evdə? Öz evimizdə, öz evimizdə. Xüsusiyyət. Bəs sonra sizi o evdən o bağlı qapılar arxasından kim çıxardı? Aynadan çıxır, nə bilim adam olur. Aynadan çıxırsın? Bəli, heyl olur. Öz evimizdir, ya onun evidir? Öz evimizdir, kiralarda oluruq. Pulu verir, kirayan pulu olur. Kirada oluruq, özümüz ödürük də kirada. Oğlunuz harada? Oğlumuz Rusiyadan. Oğlunuz bunu... Oğlum gətirdi oğlumu. Oğlunu gətirdi ki, gəl burada yaşayaq. Bakıda yaşayaq, bilmirəm Bakıda nə görürlər. Aha, Bakıda nə görəcəklər, işıqlı həyat. Aha. Gəldi, oğlum gəldi iki gün idi, anası gildəydi, anası gətirdi, qoydu. Sabah-sabah biz yatılı olanda qapını bağlayıb çıxıb gedir. Dünən mənə pis başa çıxdı. İşləyir, bəlkə işləyəcədir. Yox, yox, heç ara getmir. Heç ara getmir. Yəni, mənim evim dolanda Şəmkir, Dəllər Daşıbılaq kəndi bilir ki, mənim gəlim 9 ilin gəlinidir. Evimdən Darvazan çölünü tanımayıb, özümdən hara gidib gəlib. Hansı gəlin? Yəni, yaxşı gəlin olub. Bu 2 il yarımdır, anasının evindədir, anasının evindən gəldiyən birildi üzə bu... Anası harada yaşayır, anası? Anası Kürqəsəbəsi. Yəqin anasının yanındadır da yəni? Anasının yanında olur. 10 gündən bir çıxıb gedir. Anasının adı nədir? Esmira. Ay Esmira xanım. İndi uşağı nə eləmək istəyirsən? Bir saniyə görüm nə eləyim. Uşağı deyir, apar ver uşaqlar evinə. Mən saxlamıram. Elə əvvəldən elə... İndi siz uşağı uşaq evinə qoymaq istəyirsiniz? Qoymaq istəmirəm. Mən onu dilənsəm də uşağı saxlayacağım. Mən uşağı bilmirəm. İndi yaxşı, mənim yanıma niyə gəlmişsiniz onlar? Mən sizin yanınıza niyə gəlmişəm, xoşqəcəm xanım? Mən istəyirəm ki, görüm bu nəyə qoşanıb. Yəni, nəyə qurşanıbsa qurşansın da, üç şahını atıb gedib, dəf olsun, üzr istəyirəm. Mən bu gəlini istəmirəm. Bir ildir başımı gəlmişdi. Yox, gəlmişdi, yox, ailə qurandan sonra bu elə orada olub, yoxsa gedib? Yox, yox, burada olub. Nə vaxt gedib? Getdiyi 4 aydır. 4 aydır? Bəli, 4 aydır. Uşaqları görmədiniz, körpə-körpə uşaqlardır. O yazıq uşaqları günahı nədir? Mən o uşağı fermalarda zulüm çəkə-çəkə saxlamışam, hamı da şahiddir.